ölmüş bir gün yanında. Kal yine sana kurban, istersen bu canımı al yine sana kurban. Teşekkür ederim size. Arif müəllim, siz yine gençleştiniz. Neçə yaş? Arif müəllim cavanlaşdınız. Arif müəllim özüm o yaşda sizi gördüm, sen hansı yaşda hiss edirsən özümü, maşallah cavan uşaqlarsınız. Teşekkür ederim. Bütün həftəni, yəni mövsüm başlayandan bütün həftəni mənimlə bərabərsiniz. Var olasınız. Dəyərli Şam qrupu, Təranə xanıma bir daha buradan təşəkkürümüzü bildiririk. Nərgiz xanım Əliyeva, təbii ki Arif müəllim. Və siz dəyərlisiniz. Dekabrınızın da biri mübarək olsun. Mübarək olsun. O deməkdir ki, qış gəlir. Ay! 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 Siz Allah gəlin. Ay Allah, gör kim gəldi? Ay! O gəldi. O bilir sən niyə gəldi? Soyun. Ancaq onu. O bilir siz niyə gəldiniz? Sizin yeyəcinizə heyranam. Yeməklərdən ötürü darxıb mənim. Ay bacı, dedim qış gəldi, o da gəldi. Qış gəldi, o gəldi. Xoş gəldin, səfalar gətirdin. Şaxta baba, şaxta can. Ha, ha gəldin bu vaxta can. Qapıdan gəlir o. Xayiş edirəm, cavan oğlan. Yeri... Alqışlar Arif əlimə. Ay, nurlu insan, görürsünüz. Pozitiv deyə pozitiv. Çox pozitivsiniz. Yanında qal, ginən sənə qurban. İstərsən bu canımı, al, ginən sənə qurban. Sən müşfiqin yanında qal, ginən sənə qurban. İstərsən bu canımı, al, ginən sənə qurban. Kaldıram müşfiqin yanında. Bana güzeldi siması. Çok köşeydi yaraşır orada. Hoş geldiniz. Hoş geldiniz. Rahmanım. Sen de hoş geldin. Ben de hoş geldim. Dekabrın biri de hoş geldi. Dekabrın. Hayatımıza, ömrümüze. 2023. ilin son bir ayını yaşayalım. Oy oy deme mənə, xahiş edirəm. Yo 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 yo, valla. Aa, niye ki? Heyecanlanıram. Niye? Çok pis oluram. Demek son günümüzü yaşayalım. Yo yo yo, nəsə bilmirəm, yeni il günü mən çok pis oluram. Bilmirəm nədəndir, uşaqlıqdan beləyəm. Mən Novruzda oluram elə. Əksinə mən Novruzda başlayıram. Emosiyalar, hisslər. Amma nəsə yeni il günü, bir qrincəm. Yeni ili sevməyən. Bundan öncəki həyatında bəlkə də yeni ildə böyük bir travma yaşamışsan. Ola bilər. Nəsə olub. Nə bilim. Bəlkə də qarqız olmuşsan. Qarqız olmuşsan bəlkə də bundan qabaq həyatında. Kim deyər ki, qarqız arıq olub? Kim deyə bilər? Bəlkə də qarqız elə mənim kim olub? Bəlkə də vallahi billahi elə arıq da qəşəkdə qarqız olmuşsan bəlkə də. Şaxta baba qarqız. Ay, ay, ay. Nə yaxşı ki, onlar da var həyatımızda. Var. Şaxta babası olsun, qar qızı olsun, Novruz bayramında bahar qızı olsun, kösası olsun. Doğrudan da bizim bilinc altı inandığımız və bugünə kimi yaşatdığımız, üzlərini görmədiyimiz siluetlər deyirlər, yəni obrazlardır. Necə ki, biz Şaxta babanı həmişə saqqallı, yaşlı, başlı, o uca səsi ilə bilmişiksə, mən hələ də onu xatirimdə elə yaşadıram. Baxmayaraq ki, cavan oğlanları axır vaxtda Şaxta baba görürük məclislərdə. Amma yəni mənim üçün Şaxta baba o Şaxta babadır. Əlbəttə ki, bəli, uşaqlıqdan xatirimizdə qalan. Nəyəsə, hələ Şaxta babaya qalıb bir ayımız. Biz bugün burada, daha doğrusu, mən dünənlərim Təranə xanım həmişə adını səhv edir. Nərgiz xan. Bir gözəl doğğanı buladı. Gördün, çürümədi doğğanız. Doğğa çox dadlıydı. Bütün şirkət olaraq hamı yedi. Tərviz 4 qab yedi. Halal, xoşuz. Bugün isə dünən nə göğərti qaldı? Mən onun atası deyildim ki, israf eləyəsi deyildim ki. Dedim, bugün mən börək hazırlayayım. Bax, hazır lavaşlardan, içi dolu göğərtili, onun sozu olacaq süd, yumurta, bir də ki, bizim bitki yağına istifadə edəcəyik. Gedişatı da ki, operatorlarımız burada, siz burada, biz burada, hamısını göstərəcəyik. Vəssalam, vəssalam. Ümumiyyətlə, evdə əgər, sən ona nə deyirsiniz? Yuxa deyirsiniz? Yuxa da deyirik, lavaş. Mən lavaş deyirəm. Akıllar lavaş deyir. Biz lavaş deyirik, bərdəlilər yuxa deyir. Hər zona özünə məxsus. Yuxalı, lavaşlı. Evdə varsa, inanın ki, əmin olun ki, hər şey var da yəni. İki dəqiqənin içində mən bir dənə amlet pişirərəm sənin üçün o yuxayla. Bir dəfə mən keçib oturacam orada, səni salacam mətbəxə, pişir görüm necə pişirsən. İki saniyə çəkirik. Amma dəhşət bir şey olur. Heç nə də vurmuram.
yumurtanı geçen on kat kat eləyirəm, yumurtanı tökürəm, kat eləyirəm, yumurtanı tökürəm. Əgər varsa nazik dilim kalbasanı da üstünə tökürəm, bir dənə də onu qoyuram. Yəni onlardan çox sərfəli istifadə edirəm. Bu çıxılı barmaqlar. Heç nəyə atmıram. Yəni evinizdə hətta çörək belə varsa, o çörəkdən elə dadlı suxarikləri eləyib sosuna qoymaq olar ki, uşaq da gedir gəlin yiyir. Uşaq da çox mən yiyirəm düzdür. Amma yəni xanımlar, gözəl bilirsiniz ki, hər şeyi dəyərləndirə bilərik. Bunu təbii ki, əsl evdar xanımlar bacara bilərlər. İndi deyəcəksiniz ki, sənin nə evdarlığın? Əmin olun ki, yəni ikili həyat yaşayan adamım da yəni. Bir iş, bir də ev xanımı. Mən evdə olmağı çox sevirəm. Yemək pişirməyi də dəhşət çox sevirəm. Və təbii ki, məlumatlarımız, xəbərlərimiz, xəbərətərlərimiz də əməlli başlı çoxdur. Birazdan onları da sırayla sizin nəzərinizə çatdıracağım. Və hətta bugün bilirsiniz ki, axşam saat 10-da nə var? Söz baz var. Anonsumuzu da birazdan görəcəksiniz. Təşəkkür edirəm təbii ki, dəyərli sponsorlarımıza qalanlarını da birazdan mütləq nəzərinizə çatdıracağım. Azərbaycanın məşhur xalq artisti Zeynəb Xanlarovanın nəvəsinə Milli Məclisdə vəzifə verildi. Təbrik edirik ürəkdən. Bəli, manşet.az-ın əldə etdiyi məlumata görə sabiq deputatın 23 yaşlı nəvəsi Zeynəb Xanlarovaya Milli Məclisin Ailə, Qadın, Uşaq Məsələləri Komitəsində yeni vəzifə verilib. Qeyd edək ki, vəzifə verilən xanım sabiq deputat Zeynəb Xanlarovanın oğul nəvəsidir. Ay, nə gözəl, nə gözəl. Bütün ailəni ürəkdən təbrik edirik. Allah Zeynəb xanıma da can sağlığı versin. Və əlbəttə ki, vətənimiz üçün, Azərbaycanımız üçün, dövlətimiz üçün yararlı işlər görən insanları da buradan alqışlayırıq. O nəvəyə də buradan uğurlar arzu edirik. 2023-cü ilində, bilirsiniz ki, Spotify nəticələri açıqlanıb, artıq dünəndən hər bir səhifə, hər bir bizim məşhurumuzla paylaşıb, təbrik edib, biz də ürəkdən röyanı təbrik edirik. Röya Ayxan Azərbaycanda fəaliyyət göstərən yerli sənətçilər içərisində ilk pillənin sahibi oldu. Ürəkdən təbrik edirik bütün heyət adından dəyərli Röyamızı. Ay, bu xəbər dəhşətdir. Xəbər onlardayam da elə bil. Bu xəbər dəhşətdir. Yerinizdə möhkəm durun, Arif müəllim. Bəli. Yalı çapqının ulduzu. Afra Saraçoğlu sevgilisi Mərt Ramazan Dəmirdən ayrılıb. Aaa, həyatın ən xoşbəxt qadınlarıdırlar. Hansı seriallar çəkilirlər çəkilsin, həmin serialın baş qəhrəmanı ilə əvvəlcə bir eşq yaşayırlar. Sonra həyatı qaldı xuyayı yerdən davam edirlər. Hələ dəhşətli xəbər, ondan dəhşətli xəbər budur. Ajda Pekan filmə çəkilir. Hə, onu eşitdim. Serialda rol alacaq Qızılcıq Şərbəti serialında. 77 yaşlı sənətçi serialın yeni il buraxılışında özünü canlandıracaq. Məncə də elə özünü canlandırsın, çünki artıq o başqasını canlandıra bilməz. Türkiyəli müğənnib aktrisa Hülya Avşar koronavirusa yoluxub. Ona görə də bəli, ehtiyatlı olaq. Çünki dünyanın hər bir yerində, hətta bugünkü günə qədər maskadan istifadə edən vətəndaşlar var. Yəni, bir bildikləri var ki, o maskanı atmırlar, düzdürmü? Biz canımızın qədrini bilmirik. Bütün dünya canını qədrini bilir. Qurban olum, deyir kvartalın axırıdır. Nə ölmək salmısan, yaxşı xəbərlər yoxdur. Yaxşı xəbərlər deyirəm. Yaxşı xəbərlər deyirəm. Dekabrın bugün biridir. Xuraman, dekabrın biridir. Bildim onu. Yeni il gəlir. Gəlsin. Dekabrdır. Hə. Hə, 2023-ün axırıncı ayıdır. Vay, vay, vay. Yaşımızın üstündə yaş gəlir. Çox pis adamı depresiya salaram, nə mən? Məbud gəlir. Xəbər ətər başlayır. Məhmədov, xoş gəldin. Çox sağ olun, sabahınız, hər vaxtınız xeyirli olsun. Nəhayət ki, yeni mahnı ilə. Uzun illərdən sonra. Salam verirəm, mən efir vasitəsindən bizi izləyən çox dəyərli izləyiciləri. Sizi salam verirəm. Görüşürük. Şükür Allaha, şükür qovuşdurana. Ay, oğlum. Nə deyək? Xurama xanımı salam verirəm. Dəyərli musiqiçi yoldaşlarımı salam verirəm. Və mən istərdim mahnı haqqında indi danışaq yoxsa bir az sonra? İndi danışaq. Yaxşı. Bir az sonra bilmək olmur canım. Hər şeyi vaxtında eləmək lazımdır. Deməli, mahnının mən ilk növbədə müəlliflərini qeyd etmək istərdim. Müəllifi, aranjman müəllifi Əsəd Fətullayev, sözləri Süleyman Niftəliyev və ekran işi rejissor isə Ayxan Salahova məxsusdur. Ha, klipi də var. Bəli, bəli. Ay, nə gözəl, nə gözəl. Böyük ehtimal ki, yayınlanıb. Ümid eləyirəm. Ümid eləyirəm. Lalə, eşit bizi, Lalə.
hoş geldin. Səfalar gətirdin. Ay məbud. Bəli. Niyə lirik oxudun ki? Lirikadır. Ha, qəşə lirikadır da. Nə deyirlər bunun janrına? Deep house. Elə gedir mən bilən. Yox. Yox, bildiyin lirikadır yəni. Lirikadır. Bütün ayrılıq, divanəlik, hər bir şey. Qəm, qüssə, hamısı cəmlənib üstündə, maşallah olsun. Mən bilirsən ki, məbud görmək istəyirəm əslində. Ayağa qalxındı mən. Yox, böyük danışanda kiçik qalxar. Otur, otur, yox. Başqa cür məbud görmək istəyirəm. Yaxşı, onda bilirəm, canlandırır məsəl, məndə. Məsəl üçün, bax, yox, bir dəfə də elə bir şey eləmək məncə mütləqdir. Çünki yaşın azdır, cavan oğlansan, belə başqa avuhava və o izləyici kütləsini də biraz daha da artırmaq üçün səsin var, sənətin var. İfaların gözəldir, özünü də bilirsən. Canlı-canlı da birazdan bizim şey oxuyacaqsan. Yəni ki, mən burada oturub sizi daha rahat görüm deyə. Həri. Bəli, bəli. Yəni ki, məbud, biraz da çox gənc bir kütləni də ələ almağını, məsəl üçün, mən istəyərdim. Məsələn, siz... Misal üçün, yəni başqa bir tərzdə, geyim tərzi ilə. Onu siz məni tanıyandan deyirsiniz. Çox yaraşıq, mən səni tanıyandan onu deyirəm. Yaraşıqlı oğlansan, maşallah, çox xayiş edirəm. Bir də məbudun simasını efirə verək. Allah qorusun. Məbudun simasını efirə verək. Yəni, niyə də olmasın? Dəri pəncəklər, belə qəşəng, biraz da sport tərz. Bundan sonra növbəti alışverişə sizlə gedirəm. Dəyişək deyirsən, imicə. Bəli. Özü mən bura gələndə yadıma düşür ki, dəyişik geyinmək lazımdır. Amma çox təəssüf ki... Çox gözəl geyinmirsən. Sağ ol. Çox səliqəli, çox təmiz. Yəni, hələ də subaysan da. Bəli, bəli. Subay olmağına baxmayaraq, yəni, tərtəmiz səliqə ilə çox dəşişək geyinmirsən. Buradan ananın əllərindən öpürəm. Sağ ol. Amma arada bir tərzi dəyiş. Bax, indi buradan, bundan sonra növbətidir mahnın. Qoy daha ritmik olsun. Daha belə həyəcanlı olsun, biraz drive qat oram. Əslində, bundan sonra, hə, bildim, elə bildim, biraz sonra oxacağım, an deyirsiniz. Olar inşallah. Yəni, heç mi içində o həyəcan yoxdur? Əslində, istəyərəm bundan sonraki mahnım elə olsun, yəni axtarışlarım açığı o janrdadır. O ki, qaldı geyim tərzinə, onda 70% artıq siz məni ələ almışsınız və nail olacaqsınız. Sən dinləyici kütlə neçə yaş aralıqlarındadır yəni? Necə olmaq təsəbbür edirsən? 40 yaş üstü, yəni əsasən orta nəsil daha çox dinləyir. Çünki getdiyim tədbirlərdə, erşənliklərində əsasən istək olur ki, muğam janrında olan xalq mahnılarımız, təsniflərimiz. Çünki cəmat bu cür görübsə, mən biraz... Açığı çəkinirəm, yəni başqa mövzuda oxumağa. İnşallah ki, yavaş-yavaş mənə gəlir. Çox istedadlısan. Çox istedadlısan. Yəni, mənim sözümün canı odur ki, insan biraz da öz içərisindəki, öz, necə deyim sənə, ruhundakı istəkləri də yerinə yetirməlidir də. Misal üçün, biz efirdəyik və efirə uyğun olsun deyə, yəni biz hərdən belə kostyumlarda da çıxırıq, daha başqa tərzlərdə çıxırıq. Amma real həyatda əslində, yəni başqa cürdür hər şey. Bəli, şəxsən istəyirəm, sizi görürəm mən. Reklamlardan sonra qayıtırıq, mə anlamadı ki, anlamadım. Bugün ayın biridir de gülüm nanay nanay nanay. Bugün ayın biridir de gülüm nanay nanay nanay. Girme bostan içidir yar, girme bostan içidir. Girme bostan içidir yar, girme bostan içidir. Dodaklarım bal şeker, dodaklarım bal şeker hey. Dilim badam içidir, yar dilim badam içidir. Dilim badam içidir, yar dilim badam içidir. Kız beli incedir, ay ince. Kız beli incedir, ay ince. Leblerin gönçedir, ay gönçe. Kız beli incedir, ince. Leblerin gönçedir, gönçe. Kız beli incedir, ince. Leblerin gönçedir, gönçe. Kız belin incedir ince, leblerin gönçedir gönç. Kız belin incedir, leblerin gönçedir gönç. O gün efirimizde qonaq olan aşığımızın o bayatları qədər olmasa da
çox gözəl bir mahnıdır və çox gözəl bir ifadır. Vaxt itirmədən növbəti qonağımızı çağıraq ki, söhbətlərimiz biraz daha alovlansın və qızışsın. Bu mövsümdə növbəti dəfə qonağımızdır. Çünki ilk dəvətimizdə gecikdi, yubandı, çox mövzular danışa bilmədik. İndi isə artıq o yenidən gəlir. Pərviz Qasımov gəlir Xəbər Ətərə. Yəni ifanın sonunda Pərviz Qasımov imzası bilən atmalı mütləqdir yəni ora. Belə güclü səs var? Yəni sənin səsindən güclü səs var bugün? Yox, əstəğfurullah. Öz yaşıdların arasında. Yaşıdların arasında. Hələ ki mən elədiyim nəticəni heç kim təkrarlamayıb bugünə qədər. Belə bədənlisi var? Onu da təkrarlayan olmayıb. Nə səsdə, nə şeydə, idmanda. Əstəğfurullah, təkəbbürə yazmasın. Mən çox sevinirəm ki, salamlarım efir vasitəsilə xalqımızı. Çox sağ ol diqqətə görə. Bu hamısı Azərbaycan muğamına olan dəstəkdir. Hörmətli Mehriban xanımın bugünkü gündə muğamımızın inkişafına verdiyi dəstəkdir ki, biz kimi gənclər inkişaf edir, müsabiqələrin qalibi olur. Niyə dedim ki, mənim rekordum hələ heç kim təzələyə bilməyib? Mən 2017-ci ildə müsabiqənin birincisi oldum muğam televiziya müsabiqəsinin. 2018-də beynəlxalq muğam müsabiqəsinin qalibi oldum. 2019-da Özbəkistanda Şərq Tırnaqları Festivalının birincisi oldum, 75 ölkənin. Hələ heç kim 3 il ərzində heç bir muğam ifaçısı bu nailiyyəti qazanmayıb, ard-arda. Sola konsertlər vermişəm, kliplər çəkdirmişəm. Var sola konsert, var gedib dövlət xaricdə 15-20 nəfər üçün oxuyurlar. Deyirlər, gəlir, Bakıya sonra deyirlər ki, konsert verməkdən gəlirik. Başqa şeydir. Konsert Avropada müqavilə bağlayırsan. O yaxşı deyir, el şənliklərində gedib konsertdən gəlirəm deyənlər. Hə, çoxdur. Bu məsəl üçün biz Avropa ilə müqavilə bağlamışıq hal-hazırda. Birinci konsertim oldu Belçikada, Brüsseldə. Avropada. Yalnız Avropalar üçün konsert verdim. Bir dənə bizim milliyyətimiz yox idi. Nə oxudun orada? Ancaq muğam, hə? Ancaq muğam, ancaq bəstəkar mahnıları, gözəl kompozisiya. Mən efir vasitəsilə salam verirəm. Respublikanın xalq artisti Malik Mansurov, Elşən Mansurov qardaşları bu proqramı bir yerdə hazırlamışdır. Nə gözəl. Hə, gözəl geniniz olsun. Nə gözəl. Əziyyət çəkmək lazımdır, işləmək lazımdır. Və görürsənmi, içindəki o ikinci ruhu tərpətmək lazımdır. İdman, yəni o sahədə var. Özünü gəlişdirir, bu sahədə var. Və bunun içində nə var? Yox, gələcəyi çox gözəl, parlaq bir ifaçıdır. Çox gözəl ifaçıdır, ona yəni söz yox. Həqiqətən... Amma çəkinir. İnsan abrından, o həyasından, tərbiyəsindən irəli gələn bir şeydir. Onun inan mənə ki, abrımızın da yerini bilirik, həyamızın da yerini bilirik. Amma sən bilirsən, mən bilirəm. Amma ürəyindəkini həyata keçirtmək lazımdır. Onun üçün də birinci, yaxşı toy məclisləri olmalıdır ki, qazandığı pul yatırsın öz sənətinə, öz işinə, yeni mahnılara. Və onun üçün də gərək efirlər tez-tez bu gözəl ifaçını dəvət eləsin efirə. Efirə görürəm, tez-tez görürəm. Yox, tez az-az çıxır. Az-az çıxırsan məbud. O səviyyədə... Arada da belə. Amma yenə min bərəkət. Yaxşı ifaçları çarmaq. Sən nə üçün az-az dəvət edirlər? Efirdə sakitdir, dava salmır, qalmadan yaratır. Kimdən nə işim var? Ay Allah! Deyirəm ki, mənlə bax işin olsun sənin. Gəl dalaşaq. İndi də bir axı aparıcılar nədənsə hamilə dalaşmağa çalışır. Hamısı yazacaq. Tüm hamısı yazacaq. Hədə, gəl dalaşaq, yaxsısınlar. Yaxşı şey yazmırlar. Saytlar yaxşı yazmırlar. Onu Pərvizin yanında demə. Bax, indi ürəyi açılacaq, nə açılacaq. Bezmişəm, saytları yığıb deyirəm ki, niyə paylaşırsınız, bax, lazımsız şeyləri. Hə, deyirəm, bax, indi mən sizi verə bilərəm məhkəməyə. Mən hüquqşünasam, bax, dövləti qutarmışam da, qanunları yaxşı bilirəm. Bu da Dedim, bax, mən qanunlu yolla sizi məhv eləyə bilərəm, təzminat da ala bilərəm sizdən. Çünki siz var tənqid, var təhqir, var şəxsi ailənin gündəmə gətirib müzakirəmə. Bu mənim şəxsi işimdirsə, sizə bir ixtiyar vermirəm ki, çıxardıb mənim müzakirəmə. Amma indi bir məsələ də var da, Pəviz. Misal üçün, biz yazdıq Google-a. Neçə gündə araşdırırıq, biz qonaqlarımızı gəlməmişdik, amma baxırıq yəni ki, nə yenilik var, nə var, nə yox, haradan buna söhbəti salaq, hansı mövzunu açaq. Misal üçün, sənin bu çempion olub gəlişindən, bu uğurundan çox sayt yazıb. Amma sən, yəni o yazan saytlar, misal üçün, belə desək, hansı saytlar idi? Qafqaz info yazıb, oxu az yazıb, olay yazıb, axşam az yazıb, Bakues yazıb, yəni çox saytlar yazıb. Yığıb bir-bir onlara təşəkkür etdim mi? Hər birinə, əlbəttə. Mən yaxşıya da
değer verirəm. Olay azam misal üçün, bax, təşəkkür eləmişsən ya yox. Eləmişəm, əlbəttə eləməliyəm də. Çünki sağ olsunlar, değer verirlər, paylaşın. Bu yaxşı şey paylaşın da. Əslində o da düzdür, doğrudan. İnsanlar, yox, oxudu, oxumadı yəni, düzdür. Elə məqalələri az oxuyurlar, amma balansı doğrudan saxlamaq lazımdır. Yəni, mən səhifəmi keyfiyyətli işlətmək istəyirəmsə, xəbər səhifələrindən gedir söhbət. O keyfiyyətli xəbərlər ancaq davadalaş və qeyri-adi yalan başlıqlardan ibarət olmalı deyil. Yəni, arada normal xəbərlər də qoyun ora ki, keyfiyyət tarazlaşsın. Bu sənət elə bir sənətdir ki, sırf peşəkar sənətdən söhbət gedir. Məsəl üçün, uğur qazanmaq asandır. Bir mahnı, iki mahnı ilə çıxıb gözəl ifaları sərgiləyib xalqın sevimlisi ola bilərsən. Amma o uğuru o zirvədə saxlamaq çətindir. Və bir də insan... Gündəmdə qalmaq üçün mahnılar mütləq şəkildə fikir verməlisən, otur. Dayanmadan çalışmaq lazımdır. Dayanmadan. Və göz önündə də olmaq mütləqdir. Bəli. Pərviz, yaxşı və yaxud da bəli, pis. Ya biz heç kimə arzulamırıq təbii bəli ki. Amma göz önündə olmaq mütləqdir. Sən tez-tez efirlərə də çıxmalısan, lazım gəlsə açıqlamalarını da verməlisən. Yəni, bu o demək deyil ki, çıxıb nəsə qalmağa yaradasan ki, səndən yazsınlar. Yox, yəni göz önündə olmaq tənbəlliyi biraz geridə qoymaq mütləqdir. Mütləqdir. Burada mətbuat bizim jurnalistlərimizin hamısına bir daha təşəkkürümüzü bildiririk ki, yazırlar da, pozurlar da, lazım olanı da yazırlar, hər bir lazım olmayanı da yazırlar. Onun üçün də təşəkkür edirəm hər birinə. Onlar da pul qazanırlar, hardan qazansın? Qazansınlar, tək ki qazansınlar da yəni, özümüzünkilər də, jurnalistlərimiz də. Hər dəfə də adlarını çəkirəm, şovunyusun da adını buradan vurgulamaq istəyirəm, çünki bizdən daha çox yazan məhz onlardırlar. Bəli, Məbud. Bəli. Söhbət çox olanda tamaşaçılarım bilirsən də nə deyirlər mənə? Nə deyirlər? Ən çox danışan aparıcı deyirlər. Ən çox gülən deyirdilər. Ondan xoşum gəlmirdi. Aparıcı danışar da. Aparıcı danışar da. Qonaq da danışmayanda. Yazıq aparıcılar. Güc düşür aparıcını. Aparıcı danışmalıdır. İndi sən nə demək istəyirsən? Mahnı oxu. Demək istəyirəm ki, mənə bu canlı-canlı bax burada bizim musiqimiz var. Dur, bir də gördün, o gün Pərvizə bir kəlmə dedik, canlı oxu. Adam yarım saat mikrofonu əlindən qoymadı yerə. Dur, sən başda, bəlkə gələr davamı. Burada bizim Şuşan qrupumuz var və canlı məncə musiqi olan yerdə fonoqramı biraz akaplana atmaq lazımdır. Bəli, sözbazımızın da anonsu hazır olsun. Çünki bugün 10 tamamda sözbaz efirdə olacaq və yenə bizim xəbərlərimiz var, yenə şərhlərimiz var və təbii ki, yenə sözbaz tərəflərimiz var. Gözlərin aldı məni, kəməldə saldı məni. Getmə, getmə, gəl, gözəl yar, getmə, getmə, gəl. Kimis bilə bilə nədən belə qalxdın zilə,
gözyaşımız dönüb silər. İndi günah nə səndədir, nə mərdə. Hər ikimiz bilər-bilər nədən belə qalxdığız ilə. Gözyaşımız dönüb silər. İndi günah nə səndədir, nə məndə. Güneylərdə bələlərdir, qüzeylərdə əylənərdir. Məhəbbətlə dillənərdir. İndi günah nə səndədir, nə məndə. Güneylərdə bələlərdir, qüzeylərdə əylənərdik. Məhəbbətlə dillənərdik. İndi günah nə səndədir, nə məndə. İndi günah nə səndədir, nə məndə. İndi günah nə səndədir, nə məndə. Günahımız varsa bağışlayanlar. Anam təvazökar bu da, təvazökar, təvazökar. İndi. Pərviz, yenə baxırsan. Mən təşəkkür edirəm bizim səs rejissorumuz Mahmud müəllimə, var olsun. Mahmud müəllim maşallah, gecə gündüz işləyir. Bir dənə də alqış istəyirəm indi sizdən. Pərviz Qasımov üçün. Niyə? Canını oxuyum. Pərviz, niyə böyle kədərli oturmuşsan bugün? Nə oxuyum? Səndən çıxmayan iş. Nə oxuyum? Performans. Diqqətlə baxır ətrafa. Diqqətlə baxdı, fikirləşib ki. Bahar sənsiz. Məni çağırsa mən nə oxuyaram orada? Salam elək. Sən bir əlinlə bu dörd dənə mikrofonu da belə qaldıra bilərsən, ha? Hətta üstünə də piyano qoyub qaldıra bilərsən. Maşallah, hələ boyuna uyğunlaşdıra bilsin mikrofonu. Sənə deyim, çox zəhmlidir ya. Belə, oradan bura gələnə qədər əstə əlim ayağım. Allah bərəkət. Hə. Səni. Hə, adam qorxur. Mən səndən qorxuram. Sən kimdən qorxursan, Azim? Pərvizdən. Adamın üstünə bir gəlir, sən kim? Getdin numaya, bunun üstünə mən özüm qorxdum. Durdu. Vəşhur. Sən öz zəhmindən danış. Heç vaxt elə gəzə bilmədim də belə. Necə gəzirlər qızlar belə incə. Ya, lazım olanda gəzirəm, amma. Buyur, Pərviz Qasımov. Gəlmişəm otaqlam, oyadam səni. Qara günə oyadam səni. Nə gözəl xəlqələyi yaradan səni. Qara günə yaradan səni. Götürüb mən qaçaram aradan səni, qara güləm aradan səni. Götürüb mən qaçaram aradan səni, qara güləm. Qızıl günəşdi, səbrim kəsdi. Qızıl günəşdi, səbrim kəsdi. Sil gözün yaşın, qara gilə ağlama bəl. Sil gözün yaşın, qara gilə ağlama bəsdi. Sil gözün yaşın, qara gilə ağlama bəsdi. Sil gözün yaşın, qara gilə ağlama bəsdi.
sənədir qaraxal yar, sərmişən cəməndədir qaraxal yar. Aləm gözələ dönsə qaraxal yar, mənim gözüm səndədir qaraxal yar. Aləm gözələ dönsə qaraxal yar, mənim gözüm səndədir qaraxal yar. Don yeri ağaranda qaraxal yar, dan yeri ağaranda qaraxal yar, gözləməni aranda qaraxal yar, gözləməni aranda qaraxal yar, gözləməni aranda qaraxal yar, gözləməni aranda qaraxal yar. Ay, o vaxtda ismarıcıları da başqa cür olub, görürsən mesajları. Konum bax o vaxtları elə olub. Bugün kimə qaraxal desəm misal üçün küsər. Kimsə mən qaraxal yarım desə küsərəm yəni. Nə bilim, gəsək gözəl gözlü desin. Ahu gözlü. Ahu gözlü desin, badam gözlü desin. Qara xal yar nədir? Allah. Qaldı gəlmədin gülər üzlü dilbərim. Qara gözlü dilbərim, şirin sözlü dilbərim. Harada qaldı gəlmədin gülər üzlü dilbərim. Ümumiyyətlə indi qara xalı olanlar da gedir qara xalını kəstirir onsuz da. Mənə denən estetik burunlu dilbərim, gözəl badam gözlü dilbərim. Arif mənim sözü var. Yeri gəlmişkən də burnum estetik deyil, yəni hər gün hamı soruşur məndən, həkimdən qədər soruşurlar. Olsaydı düzəldərdim yəni. Zümrüt xanım, Arif müəllimin sözü var idi, nəsə bir əlavə eləmək istəyirdi. Qurban olaram, deyəm Arif müəllim, sizin səsinizi bugün tüx xanımlar eşitməlidir. Bizə baxan xalalar, güzlər. 800 il yaşayacaq insan söz demək istəyir. Oy, 800. Gözləyəcək də, bu başdan xəbər eləm də. Yəni, o dəyəndən sonra bilin ki, mənim neydi də. Deyirsə gözləyəcək, dəyirsə bilin ki, mənim neydi. Ölümküm olmayacaq. Arif müəllim, siz mənim gözümdən qorxun məncə. Hə? Yox, mənim gözümdə var. Siz mənim qorxun. Mən ne mikrofonadan? Gözümdə leylisən. Gözəl ekoludur. Bəli. Gözündə göz izi var. Sənə kim baxdı yarım? Əziz tamaşaçılarımız, bugün axşam saat 10-da sözbazı görürsünüz yenə aləmdə bir-birinə. Ona görə də bizi izləyin, bizə baxın. Həm əyləncə var, həm maqazin var və yəni doğrudan da əyləncəsi olan maqazin olanda daha gözəl olur və daha keyfiyyətli olur. Və anonsumuz da gedir, bəli, bəli, bəli. Türk məşhurlar yenə gəlib gedirlər. Amma sizə də deyim ki, çox vaxt onların anonslarını belə görmürük. Demək ki, özlərinə xas bir kütlələri var ki, o kütləyə gəlirlər, konserti verirlər və gedirlər. Bu həftədə İsmail Yeka gəlmişdi. Nələr oldu, nələr bitdi, nələr danışdılar, hamısını görəcəksiniz. Təbii ki, bu ilin məncə konserti Tarkan konserti idi. O konsertin üzərində də başqa bir konsert adı çəkmirəm. Bununla da bu mövsümü yəqin ki, tamamlayacaq. 2023-cü ildə nə qaldı ürəyində? Pərviz. Mənim ürəyimdə. Hə. Mənim ürəyimdə. Yarım qalan nə qaldı iş baxımından, sənət baxımından? Yarım qalan, məncə heç nə tamamlamışıq hələ ki. Yarım qalan yeməyən qalıb yəqin, hə? Yax, yemək hər kəsə lazımdır yemək. Sən hamın yediyindən yemirsən axı. Məsələ odur ki, hər kəs yediyindən yemirəm, bəli. Pəhriz, diyeta, yorğunluq. Çox gözəl yaşayışım var, pəhriz. Bugün 3 saat yuxu yatmışam. Yəni, o da idmana, bədənə xeyirdir. Film çəkilir, qısa metrajlı bir film. Aha. İnşallah, yaxın günlərdə dövlət kanalında yaymanacaq. Nə gözəl, rolunuz? Qoy, sürpriz olsun. De də, yəni, sürpriz deməm ki, rolu dedi. Yəni, nə tipli bir şeydir? Onu desəm, maraq qaçacaq. Vətənpərvər uqda? Reklam arasında deyər inşallah. Yox, vətənpərvər uqda deyil. Eşq, məhəbbət, sevgi? Tərk edilən, ağlayan, yol gözləyən. Yox, elə şeylər yoxdur. Rəsmi hamısı özünə aiddir. Dövlət səviyyəli bir işlahiyyədir. Ona görə də inşallah yuxusuz. Səhər açılandan axşama kimi çəkiliş, çəkiliş. Ondan gözəl şeyin var. Ondan gözəl şeyin var. Yox, insan yuxusunu almayanda istədiyi enerjini toplaya bilmir. Nə qədər yemək yersən ye. Ona görə belədir bugün efirimizdə. Həm nə qədər yemək yersən ye, yemək o enerji balansını doldura bilməz. İnsanın enerjisini vəstanət edən, o bədənin öz somatropini var, o
bədəndə fəaliyyət göstərir ki, axşam 12-dən 3-ə qədər yatdığımız zaman bədəndə. O da maddələr mübadiləsini düzgün aparır. Amma 12-dən o yana qalanda yuxusuz, bütün hormonal dəyişikliklər başlayır bədəndə. Əslində düz deyir, baş ağrılarımız da çox baxımdan olur. Hər şey, çünki yatmağı elə qurmaq lazımdır ki, saat 12-dən 8-ə qədər, 7-30-ə qədər. Amma bir dənə tərslik var bax yatmaq barəsində. Fikirləşirsən ki, bugün tez yatacağım. Yerimə girirsən, amma yata bilmirsən. Telefon, Instagram, Facebook. Yo, əslində telefon, misal üçün, mənə başqa cür təsir edir. Mən telefonu əlbə alan kimi yuxum gəlir. Anladın mı? O mənim yuxumu gətirir. Nə rahat adamsız. Amma ən gözəli, telefonu yanımızda bir, ya bir musiqi qoyursunuz, dinləyirsiniz. Relax, melodilər. Yuxu aparır, elə musiqi avtomatik sənir axı. Çox vaxta kitab götürürəm əlimə, kitab da mənim yuxumu gətirir. Çünki göz yorur axı. Kitab o qədər maraqlıdır ki, ortaya çatmışam, amma hələ də yatmamışam. Axırıncı oxuduğunuz kitab hansı olub? Hakan Mengüç. Nədən bəhs eləyir? Sevgidən, məhəbbətdən və... Onu mən soruşmamalıydım. Əslində, çox gözəl motivasiya verici kitablardır onlar. O kitapları oxuyuram yəni. Kitab insanı natiqliyini artırır, kitab insanın danışıq tələffüsünü artırır və rahat olursan, cümlənin arxasında kikildə-kikildə qoşmursan, rahat sərbəst danışırsan, tamaşaçı da istər-istəməz baxanda sənin o peşəkarlığı hiss edir. Kitab insanı çox inkişaf elətdirir və beynin IQ səviyyəsini qaldırır. Baxır, dedektiv oxuduğumuz kitablar var, romanslar var, oxuduğumuz şeylər var, qəzəllər var. Ən çox da o dedektiv. Amma məhəbbət olmasa oxuya bilmərəm də onu, amma... Məhəbbət olu bir qadınsan. Ay, kriminalın içərisində belə həmişə bir məhəbbət tərəfi olur. Şübhələnirsən də onun sonuna kimi olursun. O vaxt maraqlı olur. O vaxt elə kitablar çox uydu. İndiki kitabların çoxu insanlara daha da özgüvənlərini artıracaq motivasiya üzərinə quruludur. Yəni, onlara aid yazılır. Amma o vaxt da kriminal, dedektiv, hətta bir kitab var idi, ay Allah, ismini unutdum. Orada bir obraz da var idi, pərvanə obrazı var idi. Azərbaycanlı yazıçının əlindən çıxmışdı o kitab, amma təəssüf ki, xatırlamıram, 8-ci sinifdə oxuyurdum haradasa. Yəni, əncil ağacının altında gizlənib. Ora kimiyyatda qalıbsa. Ancaq onu oxuyurdum yayda. Ora kimiyyatda qalıbsa, maşallah, yaddaşınız. Əvət, əvət. Və çox romantik bir hissə var idi o kitabda, ən çox da o yadımda qalıb. Hər şey sevgi üzərinə qurulur. Bax, sən işini sevirsən, işinə önəm verirsən. Bugünkü gündə məbudun başqa nəyə sevgisi ola bilər ki, onun işini bu dəqiqə tənzimləməsi və bir pilləyə qaldırması lazımdır. Və sən bütün enerjini, bütün planlarını onun üzərində qurursan. Amma istənilən bir şey səni əhvaldan sala bilər. Bunu Pərviz gözəl bilir yəni. Hər şey insanı əhvaldan salır. Sən heç nəyə halın olmur, iş görmək istəmirsən, əşi onsuz da deyib öz işini saxlayırsan. Yəni, bu qətiyyən olmaz. Olmamalıdır, bəli. Bu qədər danışdım aparıcı olaraq, ondan bir kəlmə aldım, olmamalıdır, bəli. Sonra da deyirlər, aparıcı niyə bu qədər danışın? Əslində, sən onu çətinliyini vəziyyətdən çıxardırsan da, o fikirlərini ifadə edir. Sual verirəm, sualın içində onun cavabını da verirəm əslində, amma demir, görürsən. O, tancaqlığından ilə gəlir. Düzəldə bilmədim, mən məbudu düzəldə bilmədim. Tamaşaçılar axı baxır, tamaşaçılar əslində bizim danışmağımızı da çox istəyir. Görək, bunun ifasından başqa hansı tərəfləri var. Çünki danışıq da böyük bir şərtdir. Məbud, sənin səsini işitmək istəyən nə qədər gözəl qız var indi ekran qarşısında. Hamısını salamlayıram, susular. Deyirlər, Məbud bir dənə danışsaydı, görərdik onun səs tonu necədir, danışığı necədir. Bəli, insan söhbət istəyir, yemək istəyir, necə ki gözümüzün qıdasıdır, gözəllikdir. Pərviz də razılaşar məndən, burada göy-göyərtidir. Pərviz yiyə bilməsə də. Niyə? Lavaş göy-göyərtidir. Lavaş və o yağ onun üçün ən ziyanlı bir şeydir. Pərviz yeməz məbud yer. Amma bizə, Pərviz, sənin ifanı dinləyib ruhumuza o qıdanı verməyimiz çox vacibdir. Mütləq, 2024-də də yaxşı bir yeni 2 mahnı ilə gələcəm. Çox radioları, efirləri. Alt-üst edəcəksən bütün 100% siyahları. Trendi alt-üst edəcək, inşallah. Avazına sağlıq, səsinə sağlıq. Çox gözəldir, çox. Yəni, doğrudan bu ifalara doyum olmaz.
Kuraman Əlizadə. Çox sağ ol, zümrüt. Təşəkkürümü bildirirəm. Necə ki, pomidor turşum mənə kilo aldırır, bu yeməklər də buradakılara kilo aldıracaq. Xoş olsun hamınıza. Geyimə görə Mizalliyə də təşəkkürümü bildirim. Mizalli, minnətdaram, çox gözəlsiniz, çox özəlsiniz. Gözəl qrupdur, gözəl də səhəllər. Allah, bəli, bəli, bizim konservatoriyamızın uşaqlarıdır. Nərgiz xanım Əliyevam. Qarmoya deyilər, bir-birərinə o qədər, o deyilər, oxumaqda pas atmaq deyilər də. Futbol kimi çox gözəl sinxronlar gedir oxumaqlar, maşallah. Bəli, ona bilirsiniz mi nələr məşq edirsiniz? Hər yerdə də varlar, ha. Bir cin atında görmədiyim qalmışdı. Cin atında da Şuşam qrupunun, orada da çıxışlarını gördük filmdə. 20 dəqiqə. 20 dəqiqə. Cin atma sizə çəkmək lazım idi, Arif müəllim. Uğurlar olsun hər kəsə. İşini sevən, peşəsini sevən, işinə dəyər verən, əziyyət çəkən, zəhmət çəkən hər kəsin Allah-u Teala ürəyinə görə versin. Amin. Və bu yolun açıq olsun, həmişə bunu söyləmişəm. Amin, hər kəsin. İnşallah bu ildə sənə düşərli olmağa davam eləsin. Yeni ildə amma biz məbudu Hitler müğənnisi kimi görə bilərəm. Çox işlərə imza atan. Pərviz Qasımov, siz onsuz da yəni istədiyinizi qoparda bilən adamsınız. Qopartmışam. Qopartmışsınız və hələ də ola bilər dərilməmiş belə çiçəklər kimi o baxçada güllər qalsın. Yeni ildə, təzə ildə inşallah ki, o uğurlarınızı da ələ almaq arzusuyla. İnşallah. Buğalarda biləsiz də istədiyini son nəfəsinə qədər almağı bacarır. Onu mən bütün buğalar bürcünə şamil edə bilməyəcəm təbii ki, amma... O ay məsələsi var da. Təşəkkür edirəm hər birinizə. Bugün Sözbazı izləyirsiniz. Həftə sonu hər kəsə bol uğur. Birinci gün görüşəcəyik. Məbudun ifasıyla və klipi ilə sağollaşırıq.